Hər vaxtınız xeyir olsun dəyərli dostlar. Bugün sizlərə maraqlı və bir o qədər də vacib bir layihə haqqında danışacağam. Layihənin adı Avropa İttifaqının maliyyə dəstəyi ilə BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarlığı tərəfindən həyata keçirilən Azərbaycanda həssas qrupların hüquqlarının müdafiəsi layihəsi çərçivəsində Qadınlar Arasında Həmrəylik İctimai Birliyi tərəfindən həyata keçirilən Azərbaycanda qadınlara qarşı məişət zorakılığına qarşı mübarizə. Layihənin məqsədi qadınların və maraqlı tərəflərin məişət zorakılığı ilə mübarizə üzrə bilik və bacarıqlarını artırmaqla onları səlahiyyətləndirməkdir. Hazırda ekranda gördüyünüz Viktorinanın məqsədi isə məişət zorakılığına dair məlumatlığın əyləncəli şəkildə artırılmasıdır. Saytın adına diqqət yetirsəniz görəcəksiniz ki, saytın adı maddə 25.az-dır. Bu ad isə Konstitusiyanın 25-ci maddəsindən götürülmüşdü. 25-ci maddədə bildirilir ki, qadınlar və kişilər bərabər hüquqlara malikdirlər. Saytın aşağı hissəsində Viktorina ilə əlaqədar oyunlar var. Mən hal-hazırda sizlərə oyun başlıqlarını göstərirəm. Hər bir mövzuya uyğun suallar mövcuddur. Mövzu adları isə mühafizə ordeni, şikayətlər, subyektlər, məişət zorakılığının formaları, kazuslar 1 və kazuslar 2. İstərdim misal olaraq bir oyun sizlər üçün oynayım və oyunun qaydalarını, şərtləri sizlərə açıqlayım. İlk olaraq mühafizə ordeni mövzusunu seçim. Oyuna başlamazdan əvvəl bəzi xatırlatmalarımız var oyunun qaydaları ilə əlaqədar. İlk olaraq qeyd edim ki, sizə seçmiş olduğunuz bölməyə uyğun suallar göstəriləcək. Cavablardan birini seçin. Cavab doğrudursa 10 xal qazanırsınız. Əks halda canlarınız azalacaq. Mən bu can haqqda sizə bir az sonra məlumat verəcəm. Cavablar doğrudursa 150 xal qazana bilərsiniz. Və ənənəvi olaraq 3 səhv cavab verdiyiniz təqdirdə oyun bitir. Oyuna başla butonunu sıxaraq oyuna başlayırıq. Sol küncdə xal göstərilir, sıfırdır hal-hazırda oyuna başlamadığımız üçün. Sağ küncdə isə bizim canımız göstərilir, 3 canımız var, az öncə qeyd etdiyim kimi. Mühafizə ordeni nədir sualımız budur. Gördüyünüz kimi 3 variant var. Mən ikinci variantı seçdim, mənə görə doğru olan variant bu idi və gördüyünüz kimi həqiqətən də bu doğru bəndiymiş. Sol küncdə görürsünüz ki, mənim xalım 10 xal oldu, can isə 3 xal olaraq qalır, növbəti suala keçid alırıq. Mühafizə ordeninin hansı növləri vardır? Eyni ilə burada da sizə görə doğru olan variantı seçirsiniz. Gördüyünüz kimi bu cavab səhv idi, mən bunu nümunə üçün oynayıram. 10 xal yerində qalır, amma mənim canım 2 cana enir və növbəti oyunda isə gördüyünüz kimi mənim canım 1 cana enir, suala doğru cavab vermədiyim üçün və 3-cü sualda mən yenidən səhv cavablandırdığım üçün oyun bitir. Oyun bitdikdən sonra açılan pəncərədə sizin qazandığınız xal göstərilir. Daha sonra 3 bölmə var. Yenidən oyna, suallara baxış və bölmələr. Biz keçid alaq suallara baxış bölümünə. Suallar bölməsinə keçid aldıqda görürük ki, sol tərəfdə bizə təqdim olunan suallar, sağda isə verdiyimiz cavablar göstərilir. Cədvəldə də gördüyümüz kimi biz bir suala doğru cavab vermişik və 3 suala yanlış cavab vermişik. Yenidən oyna bölməsini sıxaraq yenidən oynaya bilərsiniz və bölmələri sıxdıqda isə yenidən Viktorinanın ilkin səhifəsinə qayıtmış oluruq. Gördüyünüz kimi Viktorinamız öyrədici olduğu qədər də əyləncəlidir. Odur ki, əylənərək öyrənək.